İran prezidentinin və digər rəsmi şəxslərin olduğu vertolyotun qəzaya uğraması regionda həqiqətən də çox böyük bir gərginlik yaradıb. Əlbəttə, tamamilə haqlısınız ki, bu hadisəyə qədər də biz onsuz da regionun bir barıt çəllətliyin kəlləyini xatırlatdığını vurguluyurduq. Amma son hadisə onu göstərdi ki, gerçəkdən də artıq regionda ölüm də çox uzaqda deyil, qarşılıqlı ittihamlar da çox uzaqda deyil, müharibə təhlükəsi də az qala gözlə qaş arasındadır. Ona görə də İranda yaranmış bu yeni vəziyyət əlbəttə ki, region üçün də son dərəcə həssas məqamlar yaradır. Dərhal onu vurgulayaq ki, rəisi İranın Cumhurbaşqanı, prezidenti olsa da, amma onun tərəfindən ölkənin xarici siyasəti və təhlükəsizliklə bağlı əsas qərarlar verilmirdi. Bu mənada hesab eləmək lazım deyil ki, İranda siyasi qərarların verilməsi dəyişəcək. Çünki İranda siyasi qərarların əsas hissəsi, xüsusilə bizə aid olan təhlükəsizlik məsələləri və xarici siyasət məsələləri İranın ali dini lideri tərəfindən, Xameneyi tərəfindən müəyyənləşir. Və o yerindədir, öz mövqeyindədir, baxmayaraq ki, 85 yaşı var, amma dövlət idarə etməsi ilə bağlı ən köklü və prinsipial qərarları o verir. Ona görə də bəri başdan onu deyə bilərik ki, indiki mərhələdə İranda hakimiyyət dəyişikliyindən, siyasi kursun dəyişməsindən danışmağın bir mənası yoxdur. Çünki ötən illərdə İranda prezidentlər çox dəyişib. Hətta öz aləmlərində islahatçı adlandırdıqları prezidentlər də olub iş başında, amma biz onu hiss eləməmişik. Mühafizəkar qanadın təmsilçiləri də olub, rəisi həmin o mühafizəkar qanadı təmsil edirdi. Amma kənardan xarici siyasət üçün, dünya birliyi üçün bunun önəmli olmayıb. Ola bilsin ki, İran xalqı üçün hansısa fərqlər olub. Amma İranın xarici siyasəti birbaşa o ali dini lider tərəfindən necə müəyyənləşirsə elə də davam edir. Prezidentlər gəlib gedib, dəyişib, amma İranın xarici siyasəti təhlükəsizliklə bağlı məsələləri dəyişməyib. Bu mənada demək olar ki, əlbəttə ki, İranın ənənəvi siyasəti, xarici siyasəti, təhlükəsizliklə bağlı prioritetləri hələ də olduğu kimi qalacaq. Amma bu dəfə vəziyyət sadəcə prezident dəyişikliyi ilə bağlı məsələ deyil. Biraz daha ciddidir. Ona görə ciddidir ki, həm İranın ətrafında heç zaman olmamış qədər böyük bir gərginlik toplanıb, İran güclə o böyük münaqişələrdən yayınıb, xüsusilə bir neçə ay bundan öncə hər kəs gözləyirdi ki, ümumiyyətlə İranla İsrailin arasında açıq və böyük savaş çıxa bilər. Belə bir gərginlik yaşanır. İranın regiondakı o proksi qüvvələri hamısı demək olar ki, başı dərddədir. Onlar da çətin zamanlarını yaşayırlar və üstəlik hal-hazırda qəza nəticəsində dünyasını dəyişmiş rəisi təkcə prezident deyildi, həm də ali dini lider vəzifəsinə ən əsas namizəd hesab olunurdu. Yəni, az qala kəsinliklə baxılırdı ki, əgər ali dini lider yenidən seçmək lazım gəlsə, bir daha vurğulayıram ki, onun 85 yaşı var, o zaman rəisi ən əsas namizəd kimi görülürdü. Deməli, indi rəisinin ölümü sadəcə bir İran prezidentinin ölümü deyil, həm də ali dini lider vəzifəsində ən şanslı namizədin artıq rəqabətdən çəkilməsidir, dünyasının dəyişməsidir və bu yeni situasiya yaradır. Əsl hakimiyyət dəyişikliyi İranda ali dini lider vəzifəsini kimin tutması ilə bağlıdır. Yəni, siyasi kursu da, perspektivləri də, prioritetləri də o vəzifəni kimin tutması həll edə bilər. Və o istənilən halda, əlbəttə ki, düzünü Allah bilir, amma deməli, hazır ki, ali dini liderin yaşını nəzərə aldıqda, deməli, o çox da uzaq bir məsafədə deyil ki, İranda gerçək və ciddi dəyişiklik olacaq və hətta bir çoxları rəisinin bu qəza nəticəsində ölümünü artıq İranın daxilində siyasi qüvvələrin bir-biri ilə əsl hakimiyyət uğrunda mübarizədə mübarizəsi kimi qiymətləndirirlər. Bu mənada, əlbəttə ki, perspektivdə İranın ali dini lideri növbəti mərhələdə, dəyişikliklərdən sonra kim olacaq? Bəli, bu çox önəmli olacaq, bütün dünya üçün önəmli olacaq, Azərbaycan üçün önəmli olacaq. Amma bu günə,
Bu günə vəziyyət ondan ibarətdir ki, İranın hazırki rəhbərliyi kifayət qədər təmkinli siyasət aparır. Baxmayaraq ki, deməli, uzun müddətli Qərblə, ABŞ-la böyük bir qarşıdurma içindədirlər, konfrontasiya içindədirlər, İran çox ağır sanksiyalara məruz qalır, çox sərt ritorika ilə Qərbi tənqid edir, nüvə silahı üzərində işləyir. Amma eyni zamanda son aylarda hər kəs gördü ki, regionda böyük müharibənin olmamasında, çox qəribədir, paradoksal görünür ilk baxışda, amma bunun da mənası var, iki əsas rəqib İran və ABŞ həmfikirdir. Çox maraqlıdır. Deməli, əslində, regionda böyük bir müharibə olsa, əsas tərəflər kim olmalıdır? Bir tərəfdə İran və öz tərəfdarları ilə birlikdə, proksiləri ilə birlikdə, bir tərəfdə də ABŞ öz müttəfiqləri ilə. Və bu bizim üçün yaxşı xəbərdir ki, çünki İranda istənilən böyük dava, böyük savaş Azərbaycana sıçraya bilər. Azərbaycana problem yarada bilər. Həm də İranda yaşayan əhalinin böyük bir hissəsi də Azərbaycanlılardır. Ona görə biz heç bir halda İranda bir qanlı bir savaş ssenarisini özümüz üçün məqbul saya bilmərik. Və yaxşı bizim üçün xəbər budur ki, deməli, həm İranın rəhbərliyi bu böyük savaşdan yayınmağa çalışır, həm də ABŞ bunu istəmir. ABŞ bunu dönə-dönə bəyan eləyib. Hətta beynəlxalq medianın verdiyi məlumata görə İsrail rəhbərliyinə də bu barədə mövqeyini çatdırıb, ABŞ regionda böyük bir savaşın olmağını istəmir. Və bu iki tərəfin, əsas tərəflərin yeni bir müharibə istəməməsi bizim üçün şad xəbərdir. Və mən hesab edirəm ki, o mətbuatda ki, müəyyən o spekulyasiyalar var ki, demək, rəisinin olduğu vertolyotun vurulması ilə bağlı radioelektron mübarizə nəticəsində güya onun deməli, salınması ilə bağlı müxtəlif spekulyasiyalar var, harcı amillə bağlı spekulyasiyalar var. Siz də xatırlatdınız ki, hətta İranın dövlət televiziyası səviyyəsində Azərbaycanın da adı çəkilir, İsraillə Azərbaycanın birlikdə adı çəkilir. Bunlar hamısı spekulyasiya olaraq qalır və qalacaq. Çünki İranın rəsmi rəhbərliyi bugün böyük bir savaşda maraqlı deyil. Əvvəla bütün o dünyanın əsas bilikli ekspertləri burada hansısa kənar müdaxilənin elementlərini görmədilər. Bu, gerçəkdən də məhz qəzaya oxşuyur. Amma daha düzünü bu işi araşdıranlar bilir. Amma öncədən də bilinirdi ki, hətta orada hansısa mübahisəli görünən məqamlar olsa belə, İran rəhbərliyi onun axıra qədər açılmasında maraqlı ola bilməz. Çünki az əvvəl dedik ki, İran böyük savaş istəmir. Böyük savaşa hazır deyil. Və ən azı texnoloji baxımdan geridə olduğunu bilir və böyük savaşın İrana daha böyük fəsadlar gətirəcəyinin fərqindədir. Və əgər birdən onlar, məsələn, araşdırma eləyib, hansısa belə deyək, savaşa səbəb ola biləcək, nələrsə ortaya çıxarmış olsaydılar, haq-nahaq. Deməli, o zaman gərək girəydilər savaşa. Hansı xarici amildən danışa biləcəksə bir dövlət, hansısa bir dövlətin rəsmiləri, mənim prezidentimi, hansısa bir üçüncü qüvvə, xaricidən bir dövlət vurub, öldürüb, bəyanatını versə, əlbəttə ki, bu müharibə səbəbi olmalıdır. Ona görə də öncədən də bu işin içində olan bilən adamlar fərz eləyirdilər, güman eləyirdilər ki, onsuz da bu iş elə deməli qəza kimi də rəsmiləşəcək. Rəsmən İran tərəfindən qəza kimi də bu təsdiq olundu və bu bizi rahatladır. Çünki əlbəttə ki, İran televiziyasında Azərbaycanın adının hallanması yaxşı bir şey deyil. İran bizim qonşumuzdur, kifayət qədər güclü dövlətdir. Bəlkə ola bilsin ki, ABŞ-la müqayisədə o qədər də güclü deyil, amma Azərbaycanla müqayisədə güclü bir dövlətdir və biz istəmərik ki, qonşuluğumuzda bu qədər ciddi tarixi bağlarımız olan və bir daha vurğulayıram ki, 10 milyonlarla Azərbaycanlının da vətəni olan bir ölkə ilə bizim aramızda ciddi bir qarşıdurma yaransın. Bu bizim heç arzulamadığımız ssenariolardır və yaxşı haldır ki, İranı bu gün idarə edən şəxslər təmkinli mövqeydə oldular. Həmin o siyasi şəxsçilərin, o təxribatçıların, belə deyək, onların təxribatlarına getmədilər, soyuqqanlı yanaşdılar. O mövzunu qapatdılar. Yəni, rəsmən bu söhbəti qapadıb İranın öz rəhbərliyi. Onlar deyiblər ki, bu bir qəzadır. Ona görə də deməli, nə çıxır ortalığa? Azərbaycanla bağlı, digər dövlətlərlə bağlı, orada deyilənlər sadəcə PR-dan başqa, əks təbliğatdan başqa bir şey deyil. Bəs onu nəyə görə deyirlər? Çünki
İranın bir çox ölkələrlə problemləri var. O cümlədən Azərbaycanla da problemi var. Və bu hadisədən istifadə edib Azərbaycanın adını hallandırırlar ki, gələcəkdə birdən münasibətlər pisləşərsə, bunu da bir yerə yazsınlar. Tarixdə qalsın ki, o vaxt elə o vertolyot qəzasında da Azərbaycanla bağlı hansısa şübhəli məqamlar var idi kimi bir iz qoymaq istəyirlər. Amma əslində biz bilirik ki, belə bir şey yoxdur. Azərbaycan hakimiyyətini nədə desən ittiham eləmək olar, amma Azərbaycan hakimiyyəti çox sevir, kürsüsünü çox sevir və İranla ehtimal olunan münaqişənin Azərbaycana da fəsadlarını bilir, özünə də fəsadlarını bilir. Ona görə də Azərbaycan hakimiyyəti belə bir avanturanın içinə girməz. Azərbaycan hakimiyyəti avanturaları, məsuliyyətsiz qərarları biz Azərbaycanlılara münasibətdə atır o addımları. Amma xaricdən güclü bir dövlətə qarşı hər hansı bir avanturanın içində olacağına biz də inanmırıq və bu məsələ spekulyasiya olaraq qalacaq. Amma bir daha vurğulayıram ki, bu tam da öz başına da edilmir həmin bu qara piyar Azərbaycana qarşı. Çünki bu dövlət televiziyasında edilir. Hökumətə yaxın mənbələr tərəfindən edilir. Bu həm də ehtimalən Azərbaycana qarşı nə zamansa gələcəkdə münasibətlər gərginləşərsə, əlavə pseudo arqument kimi yaradılır, orada saxlanılır. Beləliklə, mövzunu biz ümumiləşdirsək, deyə bilərik ki, indi rəisinin və komanda yoldaşlarının dünyasının dəyişməsi ilə İranın siyasətində köklü dəyişiklik olmayacaq, amma İranda əsl hakimiyyət dəyişikliyi olanda o, əlbəttə ki, bir çox daşları yerindən tərpədə bilər və regionda bir sıra balansları, dəngələri dəyişə bilər. Azərbaycanla İranın arasında təəssüf ki, problemlər bitməyib və belə yaxında da bitməyəcək. Ona görə də Azərbaycan prosesi çox diqqətlə izləməlidir. Radikal hərəkətlər eləmədən, açıqı mən burada uzun danışmaq istəmirəm, bu milli təhlükəsizlik məsələsi ilə bağlı olduğuna görə, sadəcə başa düşənlərə anlatmaq istəyirəm ki, Azərbaycan hakimiyyəti nə, belə deyək, radikal münaqişəyə can atan mövqeylər sərgiləməkdən də çəkinməlidir. O mövqelərə də müəlliflik eləməməlidir. Eyni zamanda çox narahat görünüb, həddindən artıq birdən-birə o soyuq müharibə ritorikasından birdən-birə qardaşlıq ritorikasına keçmək də yenə səmimi görsənmir və xarici siyasət üçün bir dövlətə uğur qazanmır. Sabit olmaq lazımdır. Bəli, biz qonşuluq münasibətlərinin davamlı olmağında maraqlıyıq. Biz normal qonşuluqda maraqlıyıq. Bir-birimizə iddialarımızın olmağını istəmirik. Amma eyni zamanda bizim müəyyən problemlərimiz də var. Ona görə də təmkinli olmaq lazımdır. Dediyim bir daha vurğulayıram ki, nə aşırı deməli mehribançılıqla, nə də aşırı qarşıdurma ritorikası ilə tez-tez münasibətləri dəyişmək lazım deyil. Bu işi bilən adamlar izləyirlər, görürlər ki, dünyada xarici siyasət belə tez-tez dəyişmir. Azərbaycanla İranın arasında xarici siyasət vektorunun az qala hər 2 aydan, 3 aydan bir belə sürətlə dəyişməsi, həm də 180 dərəcə dəyişməsi siyasi naşılıqdan xəbər verir açığı. Hesab edirəm ki, bu məsələdə əlbəttə ki, səhvlərə yol verilir. Bundan sonra o səhvlərdən qaçınmaq lazımdır və Azərbaycan nəzərə almalıdır ki, bir halda ki, region gerçəkdən də böyük bir, sanki belə aktiv vulkanın üzərindədir, böyük bir barıt ambarının üzərindədir. Hər zaman bu regionda böyük müharibələr çıxa bilər. Az qala dünyanın bütün diqqət mərkəzi buradadır. Hətta dünyanı sarsıda biləcək, o 3-cü dünya müharibəsinə səbəb ola biləcək hadisələr bu regionda baş verir. Biraz məsuliyyətlə davranıb, tezliklə Azərbaycan-Ermənistan arasındakı bu müharibə vəziyyətini bitirmək lazımdır. Yəni başa düşmək lazımdır ki, bir halda ki, regionda hər an yeni müharibələr çıxa bilər, bizim Ermənistanla müharibə vəziyyətində uzun müddət davam etməyimiz bizim milli təhlükəsizliyimiz üçün əlavə təhlükədir. Yəni hər zaman xarici aktorlara imkan yaradır ki, onlar istifadə eləsinlər bu vəziyyətdən. Həmin o xarici oyunçular Azərbaycanın hələ də müharibə vəziyyətində olmağından hər zaman istifadə edə bilərlər. Bunu Azərbaycan hakimiyyəti anlamalıdır ki, regionda çox sürətlə dəyişikliklər baş verir, çox sürətlə. Bugün yatıb durursan, sabahlar regionda elə hadisə baş verir ki, birdən-birə bütün demək olar ki, düsturları, balansları dəyişir. Ona görə də Azərbaycan sülh prosesini tezliklə bitirməlidir və Azərbaycanın öz təhlükəsizliyinin təminatı üçün dünyanın böyük gücləri ilə uyum içində olmalıdır, inteqrasiya içində olmalıdır, Azərbaycanı dünyadan təcrid etməməlidir.